Və biz bugün gəlmişik Qusar şəhəri sakini Şəhid Cəfərov Rustam Mövlanoğlunun evinə gəldik və həm gəldik ki, Qafqaz Milli İctimai Birliği olaraq yad edək və hörmətlə anaq və sizlərə başsağlığı verək. Bu haqda isə bizə bizim şəhidimizin qardaşı məlumat verəcək və zəhmət olmasa buyurun Rustam haqda məlumat bizə verin və harada artıq xidmətdə olub və sonra isə orada müddətindən artıq xidmətdə artıq qalıb və harada bu haqda məlumat verir. Birincisi salam, ikincisi xoş gəlmişsiniz. Qardaşım Cəfər Ruslan Mövlanoğlu elə bil ki, həqiqi hərbi xidmətin Naxçıvan şəhəri Culfa rayonunda xidmət edib. Ondan sonra hərbi xidmətin başa çatdırdıqdan sonra müddətdən artıq xidmət etməyə başlayıb. Xüsusi təyinatlı qoşunlarda 27 sentyabr 2020-ci ildə başlanan Vətən müharibəsində müharibəsində qardaşım Xocavənd rayonu uğrunda gedən döyüşlərdə Azıq kəndində şəhid olmuşdu. Və siz də bildiyim kimi artıq siz də könüllü olaraq həm yollanmışsınız müharibə və harada olmuşsunuz? Füzuli Xocavənd rayonu uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Bəli. Və qardaşımızın şəhid xəbərini məsələ siz orada. Bəli, orada. Bəli, orada almışam. Allah razı olsun. Mən istəyirəm ki, bu gün elə sizdə bura gəlmişkən bizim şəhidimizin anası evladının ən xoş xatirəsini bu gün anırıq. Çünki artıq bizim şəhidimizə gəldik elə bizə sağ olsun Hacı bizə gətirdilə gəldi. Artıq bizə burada oca bir 12-ci bir ailədir ki, biz artıq gəlmişik. 3 dəfə artıq gəlmişik. Yoxsa nə qədər? 8-ci. Hə, 8-ci. Hə, bu 8-ci ailədir ki, biz gəldik, baş çəkirik və həm tanıyırıq, həm də ki, tanıdırıq ki, çünki qoyun hamı tanısın. Və buyurun, zəhmət olun, siz məlumat verərdiniz. İlk öncə xoş gəlmişsiniz. Cəfər Ruslan haqqında nə qədər danışsam da az olar belə. İgid, cəsur, vətən, vətən keşiyində, vətənə... Vətən uğrunda. İki evlad acısı yaşamışsınız belə çıxırdı. Bir evladınız əskərlikdən gedibdi və bir evladın isə könüllü olaraq yolun. Və təbii ki, bir ananın ürəyində iki evlad acısı və iki evlad həyəcanı artıq o qədər olub ki, və bu sizə çox təsir. Və mən istərdim ki, bu günləri məhz Ruslanı yadırlayıram, amma o gün, necə deyirəm, sevincili bir haldır ki, o bir evladınız sizin sağlamat artıq dönübdür. Amma bu gün Ruslanın ən xoş bir xatirəsini anaq bu günləri, zəhmət olmasa buyurun. Ruslanın arzuları çox, nə deyim, həmişə vətən uğrunda, həmişə vətəni sevən. Vətənpərvər bir. Bəli, vətənpərvər bir uşaq idi. Vətəni seçdi, bizi seçmədi, vətəni seçdi. Allah bütün şəhidlərə rəhmət eləsin, o cümlədən mənim balamın. Allah sizə səbir versin. Və bugün Qafqaz Milli İctimai Birliyinin sədri Hacı Azadə Tahir Abbas qızı burada sizdə qonaqdır və istədi ki, Hacı xanım özü şəxsən gəlsin və Qafqaz Milli İctimai Birliyinin təsis etdiyi Nuruzlu Şəhidim adlı mədalını məsələ siz anaya, siz valideynlərə təqdim eləsin. Və Hacı xanım buyurun, siz də danışın zəhmət olmasa və sonra isə təqdim edin. Əvvəla çox böyük qürur duydum ki, ailənizdə kişi yetişdirmişsiniz. Mənim gözəl balam indi danışdı və içimdən çox böyük fəxarət keçdi ki, düzdür, siz çox həyəcanlanmışsınız, fikirləriniz çox alatoran olub. Ancaq böyük şükür Allaha ki, biri yanınızdadır. Allah balamıza da rəhmət eləsin. Allah onun yerini cənnət eləsin. Və xoşbəxt anasan ki, artıq cənnətdə oğlunun yanında yerim var. Yəni, bu elə belə deyilən söz deyil. Həzrət Əlidən bizə gözəl bir kəlam qaldı ki, cənnətə ilk girən şəhidlər olacaq və mən bilmirəm hansı ana balasınla o dünyada necə görüşəcək, amma sən cənnətdə oğlunla görüşəsən. Ona görə də xoşbəxt anasan, başını həmişə dik tut, gözəl nənəm, sən də başını dik tut ki, belə nəvə böyütmüsüz
vətəni seçdi, sizi yox. Elə ona görə də vətən onun həmişə anacaq. Bizi kimi insanlar gələcək. Düzdür, ola bilsin ki, bəlkə bizim gəlişimiz elə bir böyük önəm daşımı, amma sadəcə olaraq mənim qəlbimdən keçdi ki, bugün oğluzu anım, ona Qafqaz Media İctimai Birliyinin Nur Üzlü Şəhidim medalını təqdim edeyim və gözəl balamıza da arzulayım ki, qardaşının yarımçıq qalmış arzularını o yetirə bilsin və o sizə artıq bir oğul yox, iki oğlu əvəz etməlidir, çünki onun artıq bunun boynunun haqqıdır. Və istəyirəm ki, nənə də bir söz desin. Buyur, ana. Əvvəla, xoş gəlmişsiniz. Ruslanın arzuları çox idi. Ruslan oktyabrın 17-si zəng elədi. Dedi, nənə dedi, özünüzdə müğayyət olun. Deyirəm, biz yaxşıyıq bala, siz nə tərsiniz, mən lap yaxşıyam dedi. Qardaşım dedi, nə vaxt zəng eləsən, mənə də bir xəbər eləyərsən, mən başqa dağa gedirik biz. Sonra dedi, bəs dedi, əgərləri dedi, müharibə başlasa, mən birinci gedərəm dedi. Bu balaca Zəhranın qanını yerdə qoymarıq dedi, heç vaxt. Bir də dedi, xahiş edirəm sizdən dedi, qapıya bayraq asarsınız. Dedim, ay balı bayrağı nə inirsən, dedim. Sən iki dənə nəvən, dedi, cəbhədə, dedi. Bayraq mütləqdir. Ancaq bayrağına özü gəldi. Allah rəhmət eləsin, Allah sizə səbir versin. Allah sizə səbir versin. Və mən Allah hacıya üst tutmaq istəyirəm. Əvvəla hacı, hacı və mənim həc yoldaşım. Sizə təşəkkür edirəm ki, bu ailə ilə bizi yaxından tanış elədiniz. Burada bir iqid ər oğlu, yəni şəhidimizin qardaşını gördük. Allah ona can sağlığı versin. Bu evdə inşallah ki, əlbət ki, şəhidimizin ilindən sonra bu toy sədaları səslənsin. İnşallah bizləri də yaddan çıxartmayasınız. Çünki bütün şəhidləri Allah rəhmət eləsin. Ona görə söz sizin. Bir daha sizə təşəkkür edirəm. Bismillahirrahmanirrahim. İlk növbədə təşəkkür sizə çatır Azadə xanım. Bu təşəbbüsün başında durursunuz. Bu komandanın gəlib bizim şəhid ailələrini ziyarət edirsiniz. Bizə də bu şərəf nail olur. Şəhidlər ölməz. Şəhidlər daim yaşayır. Quranda da Allah Taala şəhidlər ölməz deyir. Siz onu bilməlisiniz. Onlar Allah qatında ruzilənir. Və bayaq şəhid anasına dediniz, cənnətdə yanında yeriniz var dediniz. Bir şəhid 70 nəfərə şəfaət edə bilər. Öz ailəsindən, öz nəslindən 70 nəfərə. Yəni, tək anası deyil, tək nənəsi deyil, tək qardaşı, tək atası deyil. 70 nəfərə şəfaət etmə fürsətini qazanır. Bu, şərəfli bir işdir. Bu, hər kəsə qismət olmayan bir işdir. Mən, misal üçün, öz oğlumun şəhid olmasını çox istərdim. Çünki bu, əl çatmaz bir şeydir. İndi o şəhidlik, doğrudan da o vətənpərvər, anasının dili ilə deyirəm, o vətənini çox sevən o Ruslan oğluna, oğlumuza qismət oldu. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Allah sizə böyük səbir versin. Allah sizə xeyirli, bərəkətli ömür versin. Mən təkrarən sonda da Azadə xanım sizə öz təşəkkürümü bildirirəm. Bu işdə bizim üçün də az da olsa bir savab qazandırdınız. Bu şəhid ailələrinə az da olsa təsəlli olmağa çalışırıq. Allah razı olsun. Təşəkkür edirəm.
istərdim ki, Azərbaycan xanım icazə versə, Cəmafər xanım və siz təqdim edin. Siz zəhmət olmasa gəlin ananızın yanına və bizim Qafqaz Media İctimai Birliyinin təsis etdiyi Nuruzlu Şəhidin Madri Mədanını məhz anıya təqdim edəcəyik. Vəsiqəni isə biz təqdim edəcəyik qardaşına və buyurun bu sizə. Və Cəmafər xanım, buyurun siz təqdim edin. Məkanı cənnət olsun, qəbri nurla dolsun. Bizim ümid varam ki, bizim qəhrəmanımız daima elə məhz ürəklərdə yaşayacaq və elə qəlblərdə zəngin olaraq qalacaq. Allah sizlərə səbir versin, məkanı cənnət olsun.